Şuşa şəhərinin adından istifadə edilməsi qaydası müəyyənləşib. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanunda əksini tapıb. Qanuna əsasən, Şuşa sözündən istifadəyə hüquqi şəxslərin, mükafatların və təltiflərin, yerli, ölkə və beynəlxalq səviyyəli tədbirlərin adlarında, kommersiya və reklam məqsədi ilə, əmtəə nişanlarında və coğrafi göstəricilərdə yalnız müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumun razılığı ilə yol verilir.